27 illik həsrətə son qoyuldu. Ağdamın Azərbaycana təhvil verilməsi ilə bağlı müjdəli xəbəri Ali Başkomandan Azərbaycan xalqına çatdırdı. Qeyd edək ki, 1-ci Qarabağ müharibəsində Ağdam ən çox şəhid verən rayon idi. Vətən müharibəsinin nəticəsi olaraq Azərbaycan ordusu heç bir itki şəhid vermədən, qan tökülmədən Ağdam rayonuna daxil oldu. Bu ancaq Azərbaycan prezidentinin diplomatik məharəti, prinsipiallığı, dəmir iradəsi və Azərbaycan ordusunun zəfər yürüşü nəticəsində mümkün oldu. Ərazilərimiz işğaldan azad edildi. Ermənistan kapitulyasiyaya və əraziləri boşaltmağa məcbur edildi. Müzakirələrimizi studiyamızın qonağı millət vəkili Zahid Orucu ilə davam etdiririk. Xoş gəlmişsiniz Zahid müəllim. Xoş gördük. Zahid müəllim, Ağdamın itkisiz Azərbaycana təhvil verilməsini Azərbaycan diplomatiyasının qələbəsi adlandırmaq olarmı? Şübhəsiz adlandırmaq olar və həqiqətən də biz ilk növbədə hissi emosional düşüncələrimizi bölüşürük bu situasiyada. Gözümüz aydın olsun deyirik, millətimizə yenə də göz aydınlığı veririk və noyabr ayı bu millət üçün uğur tarixi oldu, zəfər ayı oldu, qızıl ayı oldu. Həqiqətən, yəni biz buna qədər ki dövrdə müxtəlif aylarda sevinçli belə qırmızı günlər görmüşdük, ancaq başqa yerdə bizim təqvimimizin o qədər qara hadisələri vardı ki. Elə bugünün özündə biz 27-28 il əvvəl Qarakənd faciəsi deyəsiz efirdən bunları şərh edirdik. Allahımıza, Ali Başkomandanımıza, ordumuza və fədakar xalqımıza şükürlər olsun ki, biz indi ayrı bir tarix yaşayırıq və bu bir əsr üçün deyil. Mən elə gəlir ki, elə min illərin zamanına gedəcək bir qələbədir. Gerçəkdən də bu belədir. Bizim bu günləri sözün yaxşı mənasında pafosla danışmağa ixtiyarımız var. Bəli, bu heç şübhəsiz ki, hərbi siyasi diplomatiyanın qələbəsidir, hərbi diplomatiyanın qələbəsidir. Mən bugün parlamentdə bu məsələdən bəhs edərkən də saat 12-də Ali Başkomandanımızın hələ xalqı müraciəti, yəni biz onda dinləməmişdik və yeri gəlmişkən deyim ki, 10 illərdir Milli Məclisin üzvü olaraq biz canlı qaydada, yəni tribunadan Ali Başkomandanımızı dinləmişik. Ulu Öndər orada bir neçə dəfə tarixi çıxışlarını eləyibdir. Amma ilk dəfə idi ki, plenar iclasın gedişi zamanı informasiya vasitələrində belə bir məlumat yayıldı və hörmətli Sahiba xanım çox uğurlu, yəni operativ bir qərar verildi. Parlament üzvlərinin hamısı iclası yəni o anda dayandıraraq dövlətə, yəni Cənab Prezidentin çıxışını monitordan izlədik. Kollektiv dinləmənin dairə bir mənası vardı. Hı-hı. Və mən sizə deyim ki, 26 sentyabra qədər onlar Ağdam azad edirdilərmi? Əsla yox. Onda biz nəyi deyirik? Biz əlbəttə deyirik ki, bizim leksiyonumuz da yenilənir. Bizim bu dövrə verdiyimiz qiymət tarix üçün gedəcək. Biz ifadələrimizə çox dəqiq olmalıyıq. Çünki ermənilər də deyir ki, bir gülləsiz vermişik. Gülləsiz deyil məsələ. Gördünüzmü? Ali Başkomandanımızın nitqinin birinci hissəsində bu məsələlərə yer verildi. Deyildi ki, müzəffər ordumuz onları buna vadar etdi. Yəni, Zəngilanın ondan öncə belə ardıcıl getsək, əslində Suqovuşanın, ta Hadrutun, Füzulinin, Cəbrailin, Zəngilanın, Qubadlının azad olunması mahiyyətcən Ağdamın 25-i tarixində Kəlbəcərin və ardıncan Laçının və sonra bütövlükdə Qarabağın azad olunmasının tərkib hissəsidir. Hərbi taktiki baxımından da bu bir-birinə bağlıdır. Bir-birinə qan bağı var. Siz 5000 şəhidi 90-cı ildə dediniz. Bütün şəhidlərimizin arasında bir vahid bağ var. Bizim bütün şəhidlərimiz əslində o böyük Azərbaycan amallarına qurban gediblər. 100 il bundan əvvəlki şəhidlərimizin də indi ruhu sevinir, hətta bəlkə 200 il əvvəlki şəhidlərimizin də. Tarixə biz bütöv baxsaq. O yüzdən, hörmətli Xatirə xanım, həqiqətən də çox qürurlu günləri yaşayırıq. Millət özü-özünə yeni milli kimlik hadisəsi, yeni siyasi kimlik hadisəsini yaşayır. Çünki axı məğlubiyyət insanları üzür. Fərdi həyatda biz adi bir yerdə məğlub olanda onu sinirə bilmirik. Millət üçün bu çox ağır bir səhnədir və Cənab Prezidentin biz yəqin ki, çıxışının ayrı-ayrı deməli, məqamları üzərində dayanacaq yeri gəlmişkən. Ali Başkomandan deməli, Hadrutun alınması ilə bağlı bir ifadə söyləmişdi ki, bunlar dərsliklərə düşəcəklər. Sonra hərb tarixinə düşəcək o qədər hadisələr baş verirdi. Amma Ali Başkomandanın nitqləri özü sərkərdələr üçün, xilaskar missiyanı həyata keçirən liderlər üçün də öyrəniləcək. Hər bir sözü, hər bir jesti, hər bir hərəkəti,
Hər bir, yəni o miqyasda düşünmək bacarığı öz-özlüyündə bu uğuru doğurmuş oldu. Bunu yaratmış oldu. Aha. Zahid müəllim, ermənilər 30 il işğal siyasəti yürütməklə yanaşı, həm də tarixi saxtalaşdırıblar. Prezident də bunu qeyd elədi. Onlar işğal olunmuş Azərbaycan ərazilərini yeni bir xəritə yaradıblar, belə deyək, dırnaqarası xəritə və işğal olunmuş Azərbaycan ərazilərini onlar qondarma Dağlıq Qarabağın ərazisi kimi qeyd ediblər həmin xəritədə və prezident də qeyd elədi ki, mən dəfələrlə vasitəçiləri bununla bağlı xəbərdar eləmişəm, amma vasitəçilər heç bir hərəkət görmədi, yəni fəaliyyətsiz qaldılar buna. Siz necə düşünürsünüz? Vasitəçilər nə eləməli idilər, hansı işləri görməli idilər və görmədilər? Görə bilməzlər. Yəni biz bu gün gördüyümüz səhnə ondan ibarətdir ki, işğalda maraqlı olan qüvvələr, dövlətlər çox gerçək bir şəkildə bunu həyata keçirmək üçün hər zaman Ermənistanı ayaqda saxlamağa çalışıblar. Sadəcə bu dəfə alınmadı. Yəni onların imkanı olmadı ki, legion ordularını yeridib Qafqazda hərbi əməliyyatlarda iştirak eləsinlər. Ona Ali Başkomandanımızın qətiyyəti yol vermədi. Azərbaycan xalqının iradəsi yol vermədi. Azərbaycan ordusu elə bir reallıq formalaşdırdı ki, kimsə kənardan müdaxilənin daha başqa nəticələrə aparıb çıxaracağını düşündü. Amma siz gördünüz, deməli, bizim yəni prezidentimiz bəyan etdi ki, zaman gələcək bu bağlı qapılar arxasında olan məsələlərdən bəziləri açılmış olacaqdı. Amma diqqət etdinizmi? Onsuz da dediniz ki, hər sözünü biz, hər sətri belə izləndir. Orada deyildi ki, gərəkən ən sərt cavablar verilib. Biz bilirikmi, hansı dövlət rəhbərlərinə o verilibdir. Azərbaycana məhz belə lider gərək olubdur. Azərbaycana məhz belə Ali Başkomandan gərək olub. Bilirsiniz, biz İsveçrənin yerinə, yalab hətta Finlandiyanın yerində yaşasaydıq o coğrafiyada, ola bilər ki, orada böyük ordular, böyük liderlik keyfiyyətləri tələb olunmazdı. Çünki qurulmuş sistemlər ümumi Avropa məkanındakı xoşbəxtlikdən hamıya pay düşməsi, ümumi Avropa təhlükəsizliyin bir hissəsində sənin heç bir problemin olmazdı. Çox az bir qüvvə saxlayardın ordu olaraq, silahlı qüvvələrə və gerçəkdən də onlar elədi o vəziyyətdədir. Amma Qafqazlarda 100 illər müharibə tarixi olan, xoşbəxtlik tarixi çox az olan, savaşdan kənar həyata çox az olan, amma olan ən azı sovetlər dövründə biz onu yaşamışıq. Biz hələ müharibələri, yəni 2-ci dünya müharibəsini və yaxud 1-ci dünya müharibəsini demirik. Amma Ali Başkomandanımız nəyi dedi? Dedi ki, tarixin girovluğunda yaşayan bir xalq da, elə deyil mi? Bilirsiniz, əgər Almanlar 2 dünya müharibəsində ən azı keçən əsrdə iştirak edirlər. Onlar böyük Almanya, Bismarckdan heç olmasa bu yana, ya Friedrichdən bu yana seçmiş olsalar, fikirləşərsən ki, bunların tarixində tamam ayrı bir hadisələr var. Bu Ermənistanın özünü dolduracaq qədər insan kütlən yox. Dağlıq Qarabağın özünə cənab prezident qeyd etdi ki, cəmi 60 min insan yerləşdirmişsən. Bu şəraitdə Almanya, böyük Almanya idealları seçib onun üzərində hərbi əməliyyatlar həyata keçirmir. Amma sən o 1 milyon, yarım, 2 milyon əhali ilə böyük Ermənistan idealları uğrunda savaşırsan. Özdəki yalnız üzümü tarixə çevirmişsən, tarixdəsən, keçmişdə qalmışsan. Mən ümumiyyətlə fikirləşirəm ki, görən Ermənistanın içərisində elə adamlar varmı ki, 2025-2030 haqqında düşünsünlər, ondan danışsınlar. 2050-də bir proqram qoymuşdular, cəmiyyətdə o diskusiya qazanmadı. Ancaq tarixin müxtəlif dəhlizlərindən özlərinin müxtəlif uydurduqları adamların adlarını eləyirlər. Və mən hesab eləyirəm ki, əslində bu qələbə Azərbaycanın regionda qazandığı zəfər bölgə dövlətlərin hamısına yeri gəlmişkən Ali Başkomandan ayrı-ayrı dövlətlərin adını çəkərək onlara verilən faydadan dedi. Və bizim qələbəmiz bölgəni açacaq, əməkdaşlıq olacaq, transformasiyalar olacaq, böyük layihələr işləyəcək dedi. Amma eyni zamanda Ermənistanda 3-5 normal adamlar tapılsa düşünər ki, onların da xeyrinə. Bu məğlubiyyət onların da xeyrinədir. Yəni, onlar böyük Ermənistan kimi bir xəstəlikdən azad olurlar. Bu gerçəkdən də bir bəladır. Və o ideallar bu bölgə dövlətlərinin hamısına ziyan vururdu. Elə dünya dövlətlərinin özünü də boğaza yığmışdı. Onlar bu gerçəkləri bilirdilər. Hadisələrin ilk günlərində New York'dadır, səfərləmsə, ya bəlkə də Washington'daydı. Aksiya keçirmək istəyən ermənilər ki, yolları bağlayırdılar. Çox sərt hərəkət edən adi nəqliyyat vasitəsi sahibləri vardı. Görünündə hələ onlar bunu düşünürlər. Hə, dövlətlər regionda kimsə onlardan faydalanır, bu bir ayrı hadisədir. Amma onlar da o Fransanın özünə, Rusiyanın özünə, Türkiyəyə, Birləşmiş Ştatlara arxivlər var axı onlar. Onlar bilirlər ki, bu bölgədə bunların uydurduğu o əsatirlər bəlad gətirir. Və biz Qarabağ uğrunda vuruşurduq. Ermənistan dövləti çöktü. Yəni, bu qədər istifalar baş verir orada. Xatirə xanım, necə deyə bilərsiniz? Yəni, bugün o Vanetsyan çox uğurlu bir ona reaksiya veribdir. Özdə bunun keçmişdə, yəni, bunun təyin elədiyi təhlükəsizlik naziri olubdur. Yeri gəlmişkən, bu son Azərbaycan uğurlu hərbi əməliyyatları tarixində onlar bir neçə naziri hələ
bu kapitulyasiya aktına qədər dəyişdirmiş oldu. Hökumətin hamısı günahkardı, Paşinyan yox, bu necə ola bilər ki? Vanitsyan deyir ki, ən böyük fərari Paşinyanın özüdür. Həqiqətən də bunkerdən ölkəni bu şəkildə idarə eləməyin adı fərarilikdir və erməni dövlət, yəni özünün o dövlət əsatirini orduya köçürmüşdür. Azərbaycan dövləti onların dövlətini məğlub elədi. Azərbaycanın müzəffər ordusu Ermənistanın ordusunu məğlub elədi. Azərbaycan xalqı erməni xalqını məğlub elədi. Və inanın ki, bu onlar bu necə deyirlər, bəlkə də yaxşı mənada azadlığa çıxıb tez normal yaşamaq imkanını əldə edirlər. Yetər ki, Gürcüstana, nə bilim, Türkiyəyə, ya bu Azərbaycana o iddialardan daşınsınlar. Və o halda normal bir yaşayış imkanları tapılmış olar. Zahid müəllim, Prezident Mehriban qonşuluq münasibətlərindən də danışdı və bildirdi ki, əgər Ermənistanda sağlam qüvvələr hakimiyyətə gəlsə, biz normal qonşuluq münasibətlərini davam etdirə bilərik Ermənistan, yəni yenidən başlaya bilərik Ermənistanla münasibətlərə. Ümumiyyətlə, Ermənistanla Azərbaycanın qonşuluq münasibətlərinin gələcək perspektivini necə qiymətləndirirsiniz? Bilirsiniz, Xatirə xanım, deməli 1921-ci ildə bu Anastas Mikayan, hansı ki, mən məcburam belə tarixi məsələlər biz keçmişdə deyirdik, amma biz istəyirik ki, gerçəkdən ermənilər bu mənada həyatımızdan çıxsınlar, biz 2030-un, 2040-un, 2050-ci ilin ideallarından yaşayaq. Biz ordu xərclərindən daha çox, amma biz söylədik ki, ordu xərcləri həmişə önəmli tutulmalı olur, çünki təhlükələr var. Amma onu Azərbaycanın və bölgənin gələcək inkişafı üçün xərclənmiş olsun. Amma 1921-ci ildə Anastas Mikayan bu 26-ların içərisində olanda yeri gəlmişən Stalin həmişə ona ironiya eləyirdi ki, 26-ların sayı neçə nəfər olub. Əslində 27 olmuşdu və görünür ki, o səhrada güllələnməkdən yayına bilən simalardan biriydi. Bu demişdi ki, erməni adam, yəni çevrəsində o mübarizə yoldaşlarına və bir qism parşiviklərə ki, belə eləyək, qoy Dağlıq Qarabağ onsuz da yəni Azərbaycanın tərkimindədir. Qoy orada da qalsın və biz gələcəkdə Azərbaycan bütün gücünü qoyub buranı inkişaf elətdirəcək. Sonra müəyyən bir güc əldə eləyəndən sonra ayrılar. Onlar həmin addımı da atdılar. Ancaq faktiki olaraq nə subut olundu? Son 30 ildə ermənilər demografik baxımından, biz indi Sosial Təhqiqatlar Mərkəzi olaraq bununla bağlı bir neçə sənədləri hazırlamışıq, yaxın günlərdə onu ictimaiyyətə təqdim eləyəcəyik, artmayıblar. Dağlıq Qarabağda ermənilər faktiki olaraq artmayıblar. Saxta statistika mövcud olub. Bir qədər onun seçkidə üzə çıxıb ki, əsl həqiqətdə nə qədərdir. İqtisadi cəhətdən varlanmayıblar. Faktiki olaraq, möhtərəm cənab prezident qeyd elədi, onlar Bakıda da, ölkənin digər yerlərində də Sovet dövründə bir neçə vəzifələri tuturdular və onlar bəhrələnirdilər. Bundan qazanırdılar. Elə bilin, bunlar 10 illər ərzində dövlət qurmaq istəyiblər. Gəliblər Ermənistan elan olunandan sonra bu ölkəni tərk edib çıxıb gediblər. İndi deyirlər, yeni vətəndaşlıq siyasəti həyata keçirəcək, dünyanın bütün ermənilərini güya oraya yığacaqlar. Nə ilə cazibədar olacaq? Sən bütün qonşularınla düşmənçilik eləyirsən. Lakin mən hesab edirəm ki, Ali Baş Komandanımız və bu zəfərdə böyük rolu olan qardaş Türkiyə, onun lideri Sayın Erdoğan və Rusiya dövlətinin rəhbəri və bu imzalanma sənədindən sonraki dönəmdə, məhz həm də Rusiyanın iradəsi ilə ki, bu sülh prosesi irəliyə bildi və bugünkü birinci addım, yəni bu cəhətdən atılmış oldu, bölgənin bütövlükdə açılım qərarını veriblər və bu çox önəmlidir. Və bu, yaxşı bir geopolitikadır, geoiqtisadiyyatdır. Bölgəni açmaq, uzun illər Ermənistanın o məlum siyasəti hesabına tıkanmış o prosesləri, o dirənmiş, dayanmış o prosesləri daha böyük ərazilər üzrə həyata keçirmək. Nədən Türkiyədən, Naxçıvandan bizim o, bu müqavilənin ən mühüm iddialarından biri də Naxçıvanla o quru dəhliz vasitəsi ilə əlaqəmizdən biz danışırıq. Dəmir yolları, digər tranzit əlaqələr sirkulyasiya eləməsin. Türkiyədən bura Rusiyaya yaxud da ki, digər ölkələrə gediş baş verməsin və ya əksinə. Onsuz da bu dövlətləri bir mənada da tali birləşdiribdir. Bilirsiniz, bu Avrasiya məkanında bu ölkələr arasında münasibətlər son dərəcə önəmlidir. Azərbaycan həmişə bunlar arasında dostluğu təşviq eləyib, düşmənçiliyi yox. Biz üç imperiya varisi, biri, yəni cənab prezident İranın roluna müsbət qiymət verdi. Bizim hər birimiz onu alqışlayırıq və İran dövlətinin rəhbərliyi, yəni bu cəhətdən Azərbaycan xalqı içərisində bu hadisələr dönəmində müsbət bir mövqə qazandılar. İran, yəni imperiyanın varisi olaraq İran. Rusiya imperiyasının varisi olaraq Rusiya.
Osmanlı'nın varisi olarak Türkiyə bu regionda biz çaxnaşma istəmirik. Azərbaycan dövləti, hətta bir sıra hallarda bu dövlətlərin ikinci, üçüncü dövlətlərlə konfliktləri olduğu halda sanki onlar arasında barışda rol oynayır. Biz NATO-Rusya görüşünün Bakıda keçirildiğini gördük. Bu qələbəyə gətirən yol epopeyaları yazılacaq, kitabları yazılacaq yüzlərlə, minlərlə, filmlə. Onda deyiləcək ki, həmin o görüşlərdə Türkiyənin İsraillə problemləri bir qədər fərqlidir. Amma görürsünüz, Azərbaycan yenə də orada çəkici rol oynayır, aparıcı rol oynayır. Türkiyənin Rusiya ilə 2015-ci ildə məlum hadisələr dövründə bizim addımlarımız necə oldu? O yüzden, hörmətli Xatirə xanım, mən belə düşünürəm ki, Ermənistan hal-hazırda ki, bu iflas, yəni dövlət bütün müdafiə nazirində deməli, vəzifəsindən azad eləməli oldu, fövqadə hallar nazirində, digər şəxslərdə yenilərini təyin edib, bunların hamısı da qurbanlıqdır, saylı onun günləri qalıb, hərçəndə biz deyirik ki, yox, onun bu vəziyyəti Azərbaycan üçün xeyli faydalıdır. Ancaq bu bütün nəyi o özə çıxarır? Erməni xalqı indi onu dərk eləyir. Ancaq bu yalnız Paşinyanın faciəsi deyil axı. Azərbaycan həm də elə bir reallıq yaradıb ki, bugün həmin dediyimiz Van Etsen və onun yəni başqa qüvvələr Paşinyanla dialoqu ilə də deyirlər ki, siz istəyirsiniz ki, gələsiz hakimiyyətə o müqaviləni ləğv eləyəsiniz. Onlar deyir, xeyr, artıq elə bir reallıq yaranıb ki, ölkədə müqaviləni ləğv eləmək mümkündür. Və bu nə deməkdir? Ali Başkomandan elə həm də ön cəbhəyə deməli səfər sayılacaq bir Füzuli və Cəbrailə ki onun iki gün əvvəlki yəni getmişdi. Oradan o verilən bəyanatlarda nə söyləndi? Deyildi ki, Azərbaycan elə bir reallıq yaratdı ki, faktiki olaraq o 98-ci ildən sonra bir qədər Levon Terpetesyanın adını söyləmir, çünki o 97-ci ildə bunları dərk eləmişdi və öz faciəsini xalqa söylədi. Xalqının faciəsini də xalqa söylədi. Amma elə bir məğlubiyyətə düşar olub ki, elə bir liderləri yoxdur ki, irəliyə çıxa, xalqı toparlaya. Yəni bu həm də Kaçaryanın, həm də Sarkisyanın, həm də keçmiş hakimiyyətlərin, həm də Azərbaycana qarşı işğalçılıq səsində duran hər kəsin məğlubiyyətidir. Və döş sinəsi o orda medallarla o döşünə taxıb o öyünürdülər. O onların hamısının məğlubiyyətidir və cənab prezident söylədi, o Füzuli rayonundan o mesajı da verdi ki, çıxarın sinənizdən onları. Və bugün Azərbaycan parlamentində biz, yəni Milli Məclisin də həyatından şərəfli bir tarixi idi ki, ordumuzun, əsgər və zabitlərimizin, o cümlədən arxa cəbhədə fədakarlığı olan insanların fəaliyyətini dəyərləndirməsi. Çünki dövlət həm də qiymətləndirmə, dəyərləndirmənin üzərində bərqərar olur. Buna baxırdıq. Amma əks cinahda ayrıdır. Və ordunun məğlubiyyəti onlarda öz necə deyər, çərçivəsində yığılmağı yaradacaq. Özünə bax, öz məmləkətinə bax, öz ərazinə bax. Bölgənin açılımına hazırsızmı? Azərbaycan xalqını Ali Başkomandan buna köklüyür və yeri gəlmişkən, bilmirəm, efirimiz başa mı çatır? Amma, Xatirə xanım, mən sizə deyim, son 100 ildə, əslində, yəni, mənim aləmdə Ali Başkomandan İlham Əliyev missiyası Cənubi Qafqazda daha böyük arealda və dünya liderliyindədir. Dünya lideridir və ona görə ki, Gürcüstan üçün də İlham Əliyev xilaskar rolunda çıxış elədi. Ermənistan da dərk eləsə ki, bu siyasətə mani olmasın, bütün bu barış bölgəyə gəldiyində İlham Əliyev, yəni Qafqazların aparıcı bir lideridir. Əsas strategiyaları Bakı müəyyənləşdirir, Azərbaycan müəyyənləşdirir, onun lideri müəyyənləşdirir və biz bir xalq olaraq, yəni nəyi gördük? İrəvan dövlətçilik qura bilmədi, Bakı ilə savaşa bilmədi. Onun illər ərzində ulu öndərdən yol alıb gələn bir siyasət idi. Dünən WhatsApp belə deyək, platformalarında Karaulovun ulu öndər Eydər Əliyevin Margaret Thatcher'in görüşündə bir xalça Baronessa Cox'a, həmin o erməni pərəs şəxsə bağışlanmış xalçadan danışılırdı. Və Eydər Əliyev, onda cənab prezident onun həmin səfərdə müşahidə edilmiş, yanında olub ki, siz 100 illərdə bu məsələni unudun, kənarda qoyun. Niyə? Çünki buna bir də baş vurmuyum. Amma Azərbaycan dəyişdi. Və məncə təkcə geopolitika dəyişmədi. Elə bilin ki, regionun siyasəti fonunda dünyada yeni hadisələr baş verməkdir. Deyirlər ki, orduları da bu savaş əsasında quraq, silahları da, texnologiyanı da. Azərbaycanın qələbə modeli sanki xirac olunur. Yəni, ayrı-ayrı ölkələr deyir ki, hə, bütövlük bundan keçə bilər. Bir sıra başqa dövlətlər də bundan barışmış olur və s. Yəni, mən hesab edirəm ki, millət özü-özünə
ki, qalibiyyətdən irəli gələrək, yenidən doğuluşun, yenidən müstəqilliyə sanki qovuşmasını yaşayır. Çünki biz sərhədimizi yalnız indi bütöv qoruyuruq, suverenliyimizi bütün ərazilərdə bərqərar eləməkdədir. Yeri gəlmişkən, Cənab Prezidentin bir ifadəsi də oldu. Ağdam, Xankəndi məsələsi. Beyinlərdə ki, Xankəndinə nə vaxt bayrağımız taxılacaq? Ora necə gedəcəyik? Bütöv ərazimizdən mi biz yəni, tam hüquqlarımızı bərpa eləmişik? Bu, yəni mənə elə gəlir ki, Cənab Prezidentin bu tarixi müraciətində öz təsbitini tapmış oldu. Təşəkkür edirəm Zahid müəllim, çox sağ olun. Siz sağ olun. Qonağımız millət vəkili Zahid Orucu idi. Biz Ağdamın Azərbaycana təhvil verilməsindən və bu münasibətlə Prezident İlham Əliyevin xalqa müraciətindən danışırdıq. Görüşənədək.